Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Xəbər verdiyimiz kimi, Ümumdünya Səhiyyə Təşkilatı koronavirusa yoluxma hallarının artması ilə bağlı bütün ölkələrin hökumətlərini maska rejiminə qayıtmağa çağırıb. Qeyd edək ki, hələ bu çağırışdan öncə bir neçə ölkədə kütləvi yoluxmalara görə tibbi maskadan məcburi istifadə ilə bağlı qərar verilib. Azərbaycanda da son günlər koronavirusa yoluxma sayında ciddi artım müşahidə olunub. Ötən gün yoluxanların sayı 91 idisə, bugünkü yoluxma sayı 174 nəfər olub. Həmçinin 3 nəfər bu xəstəlikdən vəfat edib. Bəs ölkəmizdə yoluxmanın qarşısını almaq üçün karantin qaydaları sərtləşdirilə, maska tələbi yenidən geri qayıda bilərmi? Mövzu ilə bağlı xəbəri danışan təbib inişçi qrupunun üzvü infeksionist Nilufər Məmmədova bildirdi ki, virus mutasiyaya uğradığı yoluxmada artım müşahidə ediləcək.